Sabunçu rayon Zabrat bir qəsəbəsində 2 sot torpaq sahəsində yaşayışlı 3 otaqlı həyət evi satılır. Kürsülü və qoşadaşlı, qazı, suyu, işığı daimidir. Ətrafı da yaşayışdır. Kanalizasiya sistemi mərkəzidir. Həyətə 2 maşın rahatlıqla daxil olur. Ağac və gül əkmək üçün yerdə saxlanılıb. Sol tərəfdən evin arxa hissəsinə, sağ tərəfdən də zirzəmi hissəsinə keçid mümkündür. Daxil olaq evə 192 nömrəli məktəbə yaxın məsafədədir. Daxil olduq evə. Bura evin giriş hissəsi. Sağ tərəfdə hamam və sanitar qovşaq, yeri də istipoldur. Qonaq otağı, qonaq otağından da digər otaqlara paylanılır. Evdə də yaşayış olduğu üçün hər bir şəraiti var. Solda bir otaq, ikinci yataq otağı. Evin qiyməti 72 min manat, sənədi bələdiyyə sənədidir. Yerləşmə yeri Zabrat bir qəsəbəsidir. Və girişdə sağda isə mətbəx. Əlavə suallarınız üçün də nömrə ilə əlaqə saxlaya bilərsiniz. Kanalizasiya sistemi mərkəzidir. Qiyməti 72 min manat.